Tanınmış iş xanımı Ruhi Əliyeva növbəti dəfə mükafatlandırılıb. İş xanımının bu dəfə də 44 günlük vətən müharibəsində və müharibədən sonrakı dönəmlərdə şəhid və qazi ailələrinə göstərdiyi qayğı, diqqət, orduya verdiyi dəstək nümunələri nəzərə alınıb. Ruhi Əliyeva Azərbaycan Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyi tərəfindən vətənpərvərlik işində xidmətlərinə görə medalı ilə təltif olunub. İş xanımı Ruhi Əliyeva təəssüratlarını bölüşüb. Şəhid və qazi ailələri bizim baş tacımızdır. Onların yanında olmaq, dəstək nümayiş etdirmək, diqqətdə saxlamaq hər birimizin borcudur. Azərbaycan Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinə, bu işdə dəstək nümayiş etdirən şəxslərə, diqqət ayırdıqlarına və fəaliyyətimə verdikləri dəyərə görə təşəkkür edirəm.